Azərbaycanın sevimli aparıcısı olan Leyla Quliyeva kimdir? Onun haqqında bilmədiyiniz həyatı və ailəsi. Leyla Quliyeva 2000 Leyla Quliyeva 26 iyun 1986-cı ildə Bakı şəhərində anadan olub. 35 yaşı var. Xərçəng bürcündəndir. Uşaq yaşlarında musiqiyə və ədəbiyyata böyük marağı olub skripka alətinə maraq göstərsə də onun bu arzusu ürəyində qalıb və onu piano alətinə yazdırıblar. O 1993-cü ildə 190 saylı orta məktəbin 1-ci sinifinə, 1994-cü ildə isə 6 saylı uşaq musiqi məktəbinin fortepiano sinifinin 1-ci sinifinə qəbul olub. Hövsələsiz və səbirsiz olduğumdan hətta bir müddət musiqini atıb Amma böyük həvəs onu yenidən musiqi ilə məşğul olmağa vadar edib. 2001-ci ildə həmin 7 illik musiqi məktəbini bitirib və Şarayev adına 11 illik uşaq musiqi məktəbinin nəzəriyyə və vokal şöbəsinin 8-ci sinfinə qəbul olub. 2004-cü ildə hər iki məktəbi müvəffəqiyyətlə bitirib. Uşaqlıqdan musiqi ilə məşğul olduğuna görə bir neçə dəfə Yaxın ölkələrdə Rusiya və Gürcüstanda qastrollarda olub. Məktəb illərində qazandığı ən böyük uğurlarından biri 2001-ci ildə baş verir. Roma papası II İoan Pavelin Bakıya səfəri zamanı prezident sarayında fəxri qonağın şərəfinə böyük konsert təşkil olunub. Ümummilli liderimiz Heydər Əliyevin iştirak etdiyi tədbirdə Leyla Schubertin AV Mariyasını ifa edib və o bir müddət Bakı Baş Təhsil İdarəsinin nəzdində təşkil olunmuş uşaqların ingilis dili klubunun da prezidenti olub. Əslində ixtisasca jurnalistkаны bitirib. Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının vokal və xor dirijorluğu fakültələrinə qəbul olub. Belə ki, konservatoriyaya qəbul olunanda birinci kurs sırf vokal şöbəsinə, Xuramman Qasımovun şöbəsinə daxil olmuş, 1 il oxuduqdan sonra Oxumağı nə qədər çox sevsə də, sən demə dirijorluğu ondan da çox sevinmiş. Ona görə də qərarını qətiləşdirib, dirijor sənətini seçib, magistr pilləsində də təhsil alıb. İctimai televiziyanın yaranması onun təhsilinin ikinci kursuna təsadüf etmişdi. O vaxt televiziyanın musiqi departamentinə Direktor təyin olunan Aygün Səmədzadə Qəzervatoriyada Leylaya musiqi tarixindən dəstəyirdi. Aygün xanımın təklifi ilə Leyla İctimai Televiziya da təşkil olunan müsabiqəyə qatılır. Məlum olduğu kimi müsabiqədən üzü ağ çıxan Leyla İctimai Televiziya yarandığı gündən indiyə qədər burada çalışır. İctimai Televiziyə gələndikdən sonra ilk böyük səfəri Abşə olub Bu Amerika Departamentinin dəvəti ilə Amerika müsəlmanları adlı filmin çəkilməsi ilə bağlı olub. 2007-ci ildə səfər baş tutub və Amerika ərazisinə ilk müsəlmanların gəlişindən tutmuş indiyə qədər 11 sentyabr hadisələri və s.i. işıqlandırmaq şərti ilə 2 hissəli, bəlkə də elmi iş səviyyəsində film hazırlanıb. Daha sonra həmin filmi Leyla Suriyada keçirilən festivala aparmışdır. Eurovision müsabiqəsinin ölkədə ilk şərhlərindən də biri Məslih Əliyeva olub. Həmin vaxt onunla yanaşı Murad Arif də şərhləyici idi. Bir müddət də Yeni Gün proqramının aparıcısı olub. Hazırladığı ilk verliş Intrada olsa da, sonralar o Yaradıcılıq gecəsi, Xpromt, ustad dərsi verlişlərini televiziyanın bayram konseplərini aparıb. Qadın dünyası proqramının ilk aparıcısı olmuşdur. Evropaviya mahnı müsabiqəsində Azərbaycan nümayəndə heyətinin üzvüdür. Aparıcı Pikmus Productionda istehsal olunmuş bütün hüquqları Pikmuk MMC-yə məxsus olan Ulduza toxum layihəsində iştirak etmişdir. Leyla Quliyeva 2015-2018-ci illərdə Az TV-də aparıcı kimi fəaliyyət göstərib. O Az TV-də yayımlanan 61 şousunun və əlaçı verilişinin aparıcılığını edir. 7 may 2018-ci ildə Azərbaycanın Əməkdar Mədəniyyət İşçisi fəxri adına layiq görülmüşdür. 2020-ci ildə 27 avqust tarixindən etibarən Xəzər TV-nin Kreativ şöbəsinin rəhbəri kimi çalışır. Leyla Quliyevanın həyat yoldaşı, İctimai TV-də onunla birgə çalışan rejissor Abbas Quliyevdir. 2010-cu il mayın 16-sında bir qız övladı dünyaya gəlmishdir. Adı İradədir. 2013-cü ildə isə oğlu dünyaya göz açmışdır. Rus, ingilis və fransız dillərində mükəmməl danışır. Bəyəndiyi aparıcı Nərgiz Cəlilovadadır.